Hörmətli kanal izleyicilerimiz, kanalımıza hoş gelmişsiniz. Kanalımızı izlemeyi unutmayın. Sabunçu rayonunda, Zabrat kəsəbəsində, yolun üstündə 2,5 su torpaq sahəsində yerləşən 4 otaqlı həyət evi satışa çıxıb. 4 otaqdan ibarətdir. Evin qiyməti 72 min azindir. Qaşadaşla dikilmişdir. Gördüyünüz kimi güllər üçün yer qoyulub. Hal-hazırda evdə yaşayış yoxdur. Kürsülüdür, qaşadaşla dikilmişdir. Yola çox yaxındır. Ətrafı tam sizə göstərim. Evə daxil oluruq. Koridor sistemidir. 140 kvadrat metrdən ibarətdir. Sağda başda bir yataq otağı yerləşir. Normal ölçüdədir. Keçirik ikinci yatağı da mətbəxinə. Girişdə sağda mətbəx yerləşir. Yatağı otağıdır. Dedik ki, uşaq üçün nəzərdə tutulub. Üçüncü yatağı otağıdır. Deməli, girişdə sağda birinci mətbəxdir. Bir yatağı otağıdır. Başda sənüzəl yerləşir. Solda yenə birinci yataq otağı yerləşir. Sənüzəli göstərim. Aksesuarlara quraşdırılıb. İştək vəziyyətindədir. Detski otağı da sizə göstərdim. Girişdə solda birinci zal yerləşir. Birinci zaldır. Gördüyünüz kimi evin zalın pəncərləri genişdir. Ətrafı tam bir də sizə göstərim. Müştərilərimə inşallah qismət olar bunu almaq. Yola yaxın ev istəyən müştərilərimin nəzərinə endirim olunacaqdır. Kanalımdan gələn müştərilərimə endirim mütləqdir. Ətrafı da tam sizə göstərim. Bunun ətrafıdır. Bu da evin özüdür.